kulağı var, toplu kulağımız. Mənim 4 yaşım vardı buradan çıkanda. 4 yaşında 30. Mənim de 7 yaşım vardı, 7. Baba baba suyumuza bakın. Bumbuz da, bumbuz. Özünün də dediyi kimi, Cəbrayılın Hasanlı kəndindən çıxanda onun cəmi 4 yaşı var idi. 27 illik həsrət doğma bulaqdan su içməklə, öz torpağının barından yeməklə bitdi. Buna qədər isə həm həyatda, həm də cəbhədə əsil mübarizə aparmışdı. Söhbət Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının baş leytenantı Şəhid Təhmasib Mustafayevdən gedir. O, 30 avqust 1989-cu ildə Cəbrayıldan anadan olub. Hərbi xidmətə 2008-ci ildə Naxçıvan şəhərində daxili qoşunların ən saylı hərbi hissəsində başlayıb. Sonra 3 il Lənkəranda müddətdən artıq həqiqə hərbi xidmət keçib. Öz istəyi ilə Türkiyəyə yollanıb və Foça Jandarma Komando Okulunda 6 aylıq kursu uğurla bitirib. Daxili qoşunların Ali Hərbi Məktəbində təhsilini davam etdirib və 2014-cü ildə leytenant rütbəsi alıb. Sonradan daxili qoşunların hərbi hissə üzrə xüsusi təyinatlı dəstəsinin atəş təminatı qrupunun komandiri olub. 3-cü dərəcəli qüsursuz xidmətə görə medalla təltif edilib. Bu il sentyabrın 27-sində başlayan vətən müharibəsində isə Cəbrayıl, Füzuli, Suqovşan və Hadrodun işğaldan azad olunmasında fəal iştirak ilə seçilib. Şuşa uğrunda gedən ağır döyüşlərdə isə qəhrəmancasına savaşaraq şəhidlik zirvəsinə ucalıb. Gedib görür ki, 4 nəfər ağır öz maqlarından yaranıldı, vəziyyət pisdir. Bunları götürür Çində, özündən qolu deyil, qolu deyil, yaralı, qısasını sarıyır, yaralı bunları bir-bir daşır aşağı. Yığır bizim bu xəstəxana maşına, ambulanslara yığır, yola salır. Deyəndə komandirlər deyib ki, bununla böyük komandir. Sən də yarasın, geçsən də get, deyib ki, mən gedəlmərəm buradan. Mən ancaq burada uşaqları qoyub, heç yana gedəlmərəm, mənim istədim yoxdur, narahat olmam. Bunları yola salır Şirvana, xəstəxanaya. Özü qayda yenə döyüş. Bütün öz varlığı ilə, öz bacarığı ilə müharibədə iştirak eləyib, yaxşı döyüşüb, gözəl sücayətlər olub, güclü sücayətləri olub, qəhrəmancasına döyüşə-döyüşə, Cəbrayıldan, Füzulidən vuruşa-vuruşa, oradan Hadrut rayonuna gedib, orada vuruşa-vuruşa, oradan birbaşa qalxıb gedib Şuşaya. Şuşada ağır döyüşlərdə iştirak eləyib, komandir kimi orada son nəfəsinə qədər Azərbaycanın torpaqları uğrunda vuruşub, orada həlak olub, qəhrəmancasına. Bu nəinki bizim Azərbaycanın fəxri olub. Allah Teala bütün şəhidlərimizə qanı-qanı rəhmət eləsin. Ailəsi Təhmasibin xüsusi şücaət göstərdiyi bir neçə hadisəni bizimlə bölüşür. Valideynləri danışdıqca necə iqit bir oğul böyütür. Torpağını sevən, bayrağını sevən, prezidentini sevən, anasını sevən, atasını sevən, qohum arabiyyə hamısının yanında hürmətli xətir uşaq olub. Xalası oğlu Rüstəm Valeyk, Musal Valeyk oğlu. Onların ikisində meydi bir gündə gəlib, edir şəkilləri deyordadır, onun xalası oğlu yandakı. Bir meyit həmən günü bu qapıya gəlib, bir meyit gedib xalasının qapısına. Bu gözəl balanın adı isə Faidədir, Təhmasibin yadigardır. Kifayət ana deyir ki, qəhrəman balamın balası da gələcəkdə qəhrəman olacaq. İndi ailə şəhidimizin ətrini onun dil açanda ilk sözü dədə olan 9 aylıq qızından alır. Vətəni sevən, torpağın sevən, hətta bayrağın anadan çox sevən. Bayrağın həddindən artıq sevən. Hətta o toy eləyəndə 15 dənə bayraq astırmışdı toyunda. Prezident şəkilim buradamışdı ki, qoy mənim toyumda bayrağına prezident də olur. Deyil şəkil. Bütün şəhidlərə Allah rəhmət eləsin. Mən öz övladımla fəxr eləyirəm. Mən o cür övlad yetişdirib, vətənə göndərmişim. Şəhidlik rütbəsini alıb. Baş leytenant Təhmasib Mustafayev ölümündən sonra 3-cü dərəcəli rəşadət ordeni, vətən uğrunda və Şuşanın azad olunmasına görə medallar ilə təltif edilib. Allah rəhmət eləsin.